Salam əziz uşaqlar, necəsiniz? Bugün biz sizinlə dərsliyimizin 133 və 134-cü səhifələrindəki tapşırıqlarla tanış olacaq. Gəlin 133-cü səhifədəki birinci məsələyə baxaq. Samirin 28 manat pulu, Elgünün isə bundan 17 manat çox pulu var. Samir və Elgünün birlikdə neçə manat pulu var? Məsələdə verilənləri bir daha qeyd edək. Samirin 28 manatı var. Elgünün isə bundan 17 manat çox pulu var. Bəs nəyi tapmalıyıq? Samir və Elgünün birlikdə neçə manat pulu var? Deməli, biz onların pullarının cəmini hesablamalıyıq. Gəlin, məsələmizin həllinə keçək. Əgər oğlanların birlikdə pulunu tapmaq tələb olunursa, deməli, biz onların hər birinin ayrı-ayrılıqda pullarının miqdarını bilməliyik. Lakin, baxdığımız şərtdə yalnız Samirin pulu məlumdur. Bu, 28 manatdır. Amma Elgünün pulu məlum deyil. Sadəcə, bizə şərt verilmişdir ki, 17 manat çoxdur. Samirin pulundan 17 manat çoxdur. Yəqin ki, burada çox ifadəsi sizə artıq hansı hesab əməlinin işlənəcəyindən xəbər verdi. Bəli, biz Elgünün pulunu tapmaq üçün Samirin puluna 17 manatı əlavə edəcəyik. Gəlin, məsələmizin həllini yazaq. 28 üstəgəl 17 bərabərdir. İlk təkikləri toplasaq. 15, bir onluğu onluqlara əlavə eləsək, nəticədə 45 manat tapacaq. Beləliklə, bu 45 manat Elgünün pulu olacaqdır. İndi isə gəlin oğlanların pullarının miqdarını tapaq. Bunun üçün Samirin artıq pulunu mən bilirdim, bu 28 manata bərabər idi. Elgünün pulunu isə artıq mən tapmışam, bu da 45-ə bərabərdir və nəticədə yenə də təkikləri əvvəlcə toplasaq, 13, bir onluğu da onluqlara əlavə etsək, nəticədə 73 manat alacaq. Deməli, Samirin və Elgünün birlikdə 73 manatı var. Keçək ikinci tapşırığımıza. Nəsib qiyməti 42 manat olan velosiped almaq istəyir. İndi onun 27 manat pulu var. Nəsib hər həftə 3 manat pula qənaət edərsə, neçə həftəyə velosiped almaq üçün lazım olan pulu yığa bilər. Bu məsələni biz cədvəlin köməyi ilə həll edəcəyik. Fikir versəniz, cədvəldə həftələr və pulların yazılması üçün qrafalar ayrılıbdır. Pulu yığmağa başladığı an Nəsibin 27 manat pulu var idi. Həftələrə biz 0 qeyd edəcəyik. Növbəti ilk həftədə o artıq 3 manatda puluna qənaət edərsə, o zaman 27-nin üzərinə 3 gəlsək, nəticədə 30 manat tapacaq. İlk həftədə artıq onun 30 manatı var. İkinci həftədə daha 3 manata qənaət edərsə, 30-un üzərinə 3-ü əlavə etməklə 33 manatı tapacağam. Üçüncü həftədə yenə bu ardıcıllıqla davam edirik və hər həftə o 3 manat qənaət etməklə topladığı pulu tapırıq. Üçüncü həftə bu artıq 36 manat edəcək. Dördüncü həftəyə keçək. Dördüncü həftədə 36 manatın üzərinə bir daha 3 manat əlavə edirik və nəticədə 39 manat tapırıq. Növbəti 5-ci həftəyə keçirik. 5-ci həftədə 39-un üzərinə daha 3 manat əlavə edirik və nəticədə 42 manatı tapmış oluruq. Deməli, artıq 5-ci həftədə Nəsir ona lazım olan 42 manatı toplamış oldu. Beləliklə, o lazım olan məbləği 5 həftəyə toplaya biləcək. İndi isə keçək 3-cü məsələmizə. Əyləncə mərkəzində 1 saatlıq oyunu üçün 4 nəfərə 16 manat ödənildi. Bu oyunun 2 saatı üçün 1 nəfərə neçə manat ödənilməlidir?
Əgər yadınızdadırsa, ötən dərslərimizin birində biz belə bir məlumatla tanış olmuşduq ki, bir əşyanın qiymətini biləriksə, həmin əşyanın istənilən sayda qiymətini asanlıqla tapa bilərik. Bax, həmin məlumatın əsasında biz bu məsələni həll edəcəyik. Gəlin məsələdə verilənləri bir daha qeyd edək. Bir saatlıq oyunu üçün, bir saatlıq oyun 4 nəfərə 16 manat. 4 nəfər 16 manat ödənildi. Bəs biz nəyi tapmalıyıq? Biz 2 saatlıq oyunu üçün 1 nəfərə ödənilən pulu tapmalıyıq. Gəlin baxaq. 2 saatlıq 1 nəfərə ödənilən pulu tapmazdan əvvəl biz 1 saatlıq 1 nəfər üçün ödənilən pulun miqdarını bilməliyik. Bunu isə bizə 4 nəfər üçün ödənilən 16 manat şərti kömək edəcək. Belə olduğu halda biz 16 manatı 4 nəfərin arasında bərabər bölsək, hər bir nəfər üçün ödənilən pulun miqdarını tapa bilərik. Gəlin məsələnin həllini yazaq. 16-nı 4 nəfərin arasında bərabər bölsək, hər birinə 4 manat düşəcək. Deməli, hər biri 1 saatlıq oyunu üçün 4 manat ödəmişdir. Əgər 1 saatlıq oyunu üçün 4 manat ödənilibsə, 1 nəfər 4 manat ödəyibsə, o zaman 2 saatlıq oyunu üçün 1 nəfər neçə manat ödəyər? Afərin uşaqlar, o zaman 4 manatın üzərinə daha bir 4 manat əlavə etməklə, 2 saatlıq oyun üçün 1 nəfərin ödədiyi pulu tapmış olacaq. Beləliklə, cavab 8 manata bərabər olacaq. Dördüncü tapşırığa da diqqət yetirək. Bu tapşırığı həll etməyi mən sizin öhdənizə buraxacağım. Çünki çox sadə misallardır. Bu misalların həllində siz vurma və bölmənin qarşılıqlı əlaqəsindən, həmçinin toplama və çıxmanın qarşılıqlı əlaqəsindən istifadə edərək buraxılmış ədədləri müəyyən edəcəksiniz. Gəlin 5-ci tapşırığımıza diqqət yetirək. Günel hər birində 8 şar olmaqla 40 şarı torbalara yığdı. Hansı şəkil bunu düzgün ifadə edir? Hər bir şəkilə uyğun 2 vurma, 2 bölmə əməlini yazın. Gəlin şəkillərə diqqətlə baxaq. A bəndindəki verilmiş şəkillərdə nə görürsünüz? 8 ədəd torbadır və hər birində 8 ədəd şar var. 8 torba, hər birində 8 şar. Bu artıq bizə hansı əməlin olduğunu göstərir. Asanlıqla mən 8 vur 8 bərabərdir 64 misalını yazacağım. Fikir versəniz, vurğular eyni olduğundan artıq burada 2 vurma əməlini yazmağa ehtiyac yoxdur. Gəlin birbaşa bölmə əməlinə keçək. Bunun üçün isə biz artıq vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə edəcəyik. Təbii ki, 64-ü vurğulardan birinə böldükdə digər vurğu almış olacağım. Eyni qaydada bölmə əməlinə aiddə mən burada bir misal yazacağım, çünki vurğularımız eynidir. Bu bizim A bəndindəki şəklə olan misallarımız. Gəlin B bəndindəki şəklə uyğun misallarımızı yazaq. Nə görürük uşaqlar? 5 torbadır və hər torbada 8 şar var. Bu nə deməkdir? Afərin, 5 vur 8 bərabərdir 40 şar. Gəlin indi burada vurğuların yer dəyişmə qanunu tətbiq edək. 8 vur 5 bərabərdir 40. Vurma və bölmənin qarşılıqlı əlaqəsinə əsasən bölmə əməllərimizi yazaq. Hasili vurğulardan birinə böldükdə digər vurğu alacağım. Ardıcıl olaraq hasili növbəti vurğa böləcəm və digər vurğu tapacağım. İndi isə keçək C bəndindəki şəklə uyğun misallarımızı yazaq. Diqqət etsək görərik ki, burada isə 8 torbadır və hər torbada 5 şar var. Bu isə nə deməkdir? 8 vur 5 bərabərdir 40. Yenə də vurğuların yerini dəyişəcəm. 5 vur 8 bərabərdir 40. Vurma və bölmənin qarşılıqlı əlaqəsinə görə bölmə əməllərini yazacağım. 40 bölünsün 5 bərabərdir 8.
40 bölünsün 8, bərabərdir 5. İndi isə gəlin misallarımıza diqqət edək. Fikir versəniz, A bəndindəki misal bizim verilmiş şərtə heç bir uyğunluğu yoxdur. Belə ki, bizdə deyilirdi ki, günün hər birində 8 şar olmaqla 40 şarı torbalara yığdı. Düzdür, burada da hər birində 8 şar var. Lakin 40 şarı hər birində 8 şar olmaqla torbalara yığdıqda, nəticədə biz 5 torba sayı tapmış olarıq. Lakin A bəndində torbaların sayı 8-ə bərabərdir. Həmçinin digər uyğunsuzluq da ondan ibarətdir ki, günelin 40 şarı var, burada isə şarların cəmi 64-ə bərabərdir. B və C bəndindəki misallara diqqət etsək, görərik ki, hər ikisində də misallar eynidir. Bəs yaxşı, bizim şərtə uyğun olan sizcə hansıdır? Əgər fikir versəniz, 40 şarı hər birində 8 şar olmaqla torbalara yığdı. Bu o deməkdir ki, 40-ı 8-8 payladı. Cəmi neçə torba edəcək? Əlbəttə ki, 5 torba edəcək. Torbaların sayı 5-ə bərabər olan variant isə B variantıdır. Deməli, axtardığımız doğru cavab B variantında olacaq. İndi isə keçək 134-cü səhifədəki birinci məsələyə. Nərminin 35 manat pulu var idi. Bugün atası ona 18 manat da verdi. Nərmin pulunun 12 manatını xərclədi. Nərminin neçə manat pulu qaldı? Gəlin verilənləri bir daha qeyd edək. Nərminin 35 manat pulu vardı. Vardı 35 manat. Atası ona daha 18 manat da verdi. Atası verdi. Atası ona verdi 18 manat. Nərmin isə bu pulunun 12 manatını xərclədi. Xərclədi 12 manat. Bəs gəlin görək, nəyi tapmalıyıq? Nərminin neçə manat pulu qaldı? Deməli, biz Nərminin qalan pullarının sayını tapmalıyıq. Gəlin verilənlərə bir daha diqqət edək. Əgər Nərminin əvvəlcə 35 manatı var idisə və atası ona daha 18 manat əlavə verdisə, bu deməkdir ki, Nərminin pullarının sayı çoxaldı. Əgər çoxalıbsa, təbii ki, biz burada toplama əməlindən istifadə etməklə Nərminin pulunu tapacağıq. Gəlin, həll edək. 35 manatın üzərinə 18 manatı əlavə edək. Yenə də toplamaya ilk təkliklər mərtəbəsindən başlayacağım. Bir onluğu isə onluqlar mərtəbəsinə əlavə edəcəm. Deməli, Nərminin atası ona pul verdikdən sonra 53 manatı olmuşdu. Daha sonra isə Nərmin bu 53 manatdan 12 manatını xərclədi. Əgər o pulu xərcləyibsə, deməli, onun pulunun sayı azalıb. Azalma da hansı əmələ işarədir? Afərin uşaqlar, deməli, mən çıxma əməlindən istifadə edəcəm. Bunun üçün Nərminin 53 manatından 12 manatını çıxacağım və nəticədə Nərminin 41 manat pulu qalacaq. Beləliklə, Nərminin 41 manat pulu qalmışdır. Növbəti tapşırığımıza baxaq. Vurma cədvəlində bütün xanalardakı 12 ədədlərini işarələyin. Cədvəldən istifadə edərək 12-nin mümkün bölənlərini və uyğun qisməti tapın. İndi isə gəlin fikir verək. Əgər yadınızdadırsa, biz sizinlə vurma və bölmə əməllərini keçəndə bu cədvəlin köməyindən istifadə etmişdik. Həmin qaydaları yadımıza salaq və 12-nin bölənlərini müəyyən edək. 12 ədədindən sola doğru hərəkət etdikdə bölənimin biri artıq məlumdur. Bu 6-ya bərabərdir. 12-dən yuxarıya doğru hərəkət etdikdə isə digər bölənimi müəyyən etdim. Bu isə 2-yə bərabərdir. İndi isə gəlin 12-nin bölənlərini qeyd edək. 12 böl 6 bərabərdir. 2, 12 böl 2 bərabərdir 6. Keçək növbəti 12 ədədinə. Diqqətlə baxaq, 12-dən sola doğru hərəkət etdikdə 1 böləni 4-ə bərabər olacaq. 12-dən yuxarıya doğru hərəkət etdikdə digər böləni isə 3-ə bərabər olacaq. Gəlin, qismətləri müəyyən edək. 12 böl 4 bərabərdir 3,
12 böl 3 bərabərdir 4. Gəlin növbəti tapşırığımıza keçək. Lalə sinifi bəzəmək üçün rəngli kağızlardan 63 bucaq və 60 kvadrat kəsməlidir. O 27 3 bucaq və 42 kvadrat artıq kəsib. Lalə hər fiqurdan daha neçə dənə kəsməlidir? Əvvəlcə gəlin verilənləri qısa olaraq qeyd edək. Lalə kəsməlidir. Altmış üç bucaq və 60 kvadrat. Lakin lalə kəsib. Yirmi yeddi üç bucaq və 42 kvadrat. Gəlin görək nəyi tapmalıyıq. Lalə hər fiqurdan daha neçə dənə kəsməlidir? Diqqətlə baxsaq görərik ki, lalə 27 üç bucaq kəsmişdir. Lakin bu üç bucaqların sayı 60 olmalıdır. Yəni mən 27-ni 60-a tamamlamaq üçün daha neçə dənə üç bucaq kəsməliyəm? Bunu tapmaq üçün mən asanlıqla 60-dan 27-ni çıxa bilərəm. 60-dan 27-ni çıxdıqda nəticədə 33 üç bucaq tapacağam. İndi isə gəlin kvadratlara keçək. Kvadratlardan isə 42 ədəd kəsmişdir. Lakin bunların da sayı 60-a bərabər olmalıdır. Yəni 60 kvadratdan artıq 42-sini kəsibdir. Yerdə neçə kvadrat qalıbdır? Aydın məsələdir ki, burada da yenidən mən çıxma əməlinin köməyindən istifadə edəcəm. Yəni, 60-dan 42-ni çıxacam və nəticədə 18 kvadrat tapacağam. İndi isə gəlin ikinci tapşırığa keçək. Lalə cəmi neçə fiqur kəsməlidir? Artıq mənə məlumdur ki, lalə 33 üç bucaq və 18 kvadrat kəsməlidir. İndi isə mən asanlıqla bu fiqurların cəmini tapmaqla verilmiş sualın cavabını müəyyən etmiş olacağım. Belə ki, bu 33 üstəgəl 18-ə bərabər olacaq. Cəmdə isə təkikləri topladıqda bir, digər bir onluğu isə onluqlara əlavə edəcəyim və nəticədə 51 fiqur tapacağım. Deməli, lalə cəmi 51 fiqur kəsməlidir. İndi isə gəlin 5-ci tapşırığımızı nəzər yetirək. Hər fiqurda neçə qırmızı və neçə ağ rəngli eyni ölçülü kvadrat var? Kvadratları düzülüş qaydasından istifadə etməklə sayın. Fikir versəniz, dərsinizdə iki variantda kvadratlar düzülmüşdür. A variantındakı düzülüşləri mən həll edəcəm, digər B variantındakini isə siz nümunəyə uyğun həll edərsiniz. Əvvəlcə gəlin bu modeldə kvadratların düzülüş formasına nəzər yetirək. Fikir versəniz, bax burada 5 ədəd qırmızı rəngli kvadrat vardır. Həmin düzülüşdən fikir versək, burada ikinci ədəd var və daha bir ədəd də var. Mən bunu asanlıqla vurmanın köməyi ilə də ifadə edə bilərəm. Bundan əlavə, mənim tək-tək yerləşən qırmızı kvadratlarım da var ki, bunların da sayı 3-ə bərabərdir. O zaman gəlin, verilmiş modelə uyğun qırmızı kvadratların sayını ifadə edən misalımızı yazaq. 3 vur 5 üzərinə gəlinsin. 3 bərabərdir. 15 üstə gəl 3, o da bərabərdir 18 qırmızı kvadrat. İndi isə gəlin ağ kvadratlara nəzər yetirək. Eyni ilə ağ kvadratlarda da qırmızı kvadratlarda olduğu kimi. Fikir versəniz, bu ağ kvadratın düzülüşündə 5 ədəd ağ kvadratdan istifadə olunubdur. Həmin o 5-likdən 2 və 3-cü yerdə də var. Deməli, bu deməkdir ki, yenə də 3 vur 5 hasili misalımızda yer alacaq. Bundan əlavə 1, 2 və 3 ədəd tək A kvadratlarda vardır.
buradan belə məlum olur ki, qırmızı kvadratların sayını necə hesablamışdıqsa, həmin qaydada ağ kvadratların sayına uyğun misalımızı da yazacağıq. Bax belə uşaqlar, bugünlük bu qədər. Növbəti dərsimizdə görüşərik. Hələlik. Salam uşaqlar. Bugünləri sizlə animasiya filmlərlə danışacaq. Animasiya filmləri 1914-cü ildə ilk dəfə çəkilib. Bu, Mackey Unser tərəfindən, Walt Disney şirkəti tərəfindən çəkilib. Ondan sonra isə yenə də Walt Disney tərəfindən ilk səsli filmlər çəkilməyə başlayıb. İlk səsli film 1928-ci ildə çəkilib. Bundan sonra isə 3 rəngli animasiya filmləri çıxıb. Bütün yeniliklər belə alınır ki, Walt Disney şirkəti tərəfindən yaradılıb. Müasir dövrümüzdə bildiyiniz kimi texnologiya çox inkişaf edib. İlk kompüter animasiya filmləri də yenə Disney və Pixar firmasının birgə əməyinin nəticəsində ortaya çıxır. 1995-ci ildə ilk kompüter animasiya filmi çəkilib. İndi isə bu günləri sizlə bir anime formasında rəsim çəkəcəyik. Anime formasında rəsimləri icad edən də rəssamlardır uşaqlar. Bu rəsimləri son illər gördüyünüz kimi hər hansı bir fiquru belə canlandıraraq animasiya filminə əlavə edirlər. Artıq müasir dövrdə canlı heyvanın, insanın animasiya filminə çəkilməyə ehtiyac yoxdur. Hər hansı bir biz lazımsız saydığımız bir əşyanı da animasiya filmində canlandıraraq onu filmin qəhrəmanı kimi çəkirlər. İndi buyurun, başlayaq rəsmimizi çəkməyə. Deməli, rəsmimizi çəkmək üçün mən bir süjet düşünmüşəm. Bilirik ki, qarşıdan yay gəlir, isti havalar gəlir və İsti havalarda valideynlər sizdən həmişə tələb edirlər ki, başınıza papaq qoyun günəşin altına çıxanda. Gün vurar sizi. İndi isə həmin gün vurmanı anima formasında mən istəyərdim ki, çəkək. Yəni, uşağı əvəz eləsin bir yumurta, ona ad verək yumurta, yumurta baş, necə istəyirsiniz. Yəni, aşağı tərəfdə mən əsas qəhrəmanımı çəkirəm. Bu əsas qəhrəman valideyninə qulaq asmadan bayıra papaqsız çıxan bir qəhrəmandır. Bu tərəfdə isə günəşi çəkirəm. Onun papaqsız olmağına əsəbləşən bir günəş. Hər hansı biriniz bir süjet yaradaraq belə bir animasiya filmini çəkə bilərsiniz. Uşaqlar, günəş çəkəndə hər cür formada şüalar çəkə bilərsiniz. Damca formasında, ox formasında. Bu, ürəyini istəyən formada ola bilər. Anima formasında çəkəndə daha çox kənarlarına çəkdiyiniz rəsmin qara xəttlə kontur versəz daha gözəl olar. Mən indi əsas şüamı o əsəbi günəşin bu yumurta başına vurduğu şüanı göstərmək istəyərdim. Fikir verdiyiniz kimi boru şəklində qolunu çəkdim. Sonra isə gələrək barmaq çəkdim. İndi isə fikir verin əlcək formasına. Amma mən gödək elədim, barmaqları uzun eləmədim. Çünki barmağı qatdaq formada eləyəcəm. Yəni, barmaqlar qatdalanıb. Ancaq 4 barmaq edirəm. Bu da animasiya filmində necə istəyirsiniz təsvir edə bilərsiniz. Yəni, bizim əsas surətimiz ikidir. Yəni, biri günəşdir, biri isə bu yumurta başdır. Belə bir ad qoyaq. İndi isə günəşimiz hirslənib və hirsli mimika yaratmaq üçün uşaqlar, siz qaş göz formasından düzgün istifadə etməlisiniz. Gözü çəkərkən blik qoya bilərsiniz. Blik ən parlaq hissədir. Nöqtə formasında da qoya bilərsiniz, üç bucaq formasında da qoya bilərsiniz. Necə istəyirsiniz?
Və mən bir dənə istehzalı gülüş eləmək istəyirəm günəşə. Belə bir burun qoymaq istəyirəm. Günəş çəkəndən sonra keçirəm yumurtanı çəkməyə. Yumurtanı çəkmək üçün onu isə gün vurub, gün vurdu ona görə, başında belə oxlar qoya bilərsiniz. Başında biraz təpəcik düzəldə bilərsiniz. Anasının sözünə qulaq asmayıb və günəşə baş açıq çıxıb. Və gözləri gördüyünüz kimi biraz armud formasında verirəm və göz qaralarını yuxarı verirəm. Günəşin vurmağından onun gözü çəplənib və belə məzəli bir personaj olub. Markerlə rəngləyəndə uşaqlar aralarında ağ xətlər qalır. Siz evdə qələmlə səliqəli rəngləyin. Flomasterlə də rəngləyə bilərsiniz. Anime formasında çəkəndə və ağzı. Ağzı isə açıq göstərirəm. Ayaqlar çəkirəm. Ayaqlar çəkəndə istədiyiniz vaxtı müxtəlif gülməli ayaqqabılardan istifadə edə bilərsiniz. Gördüyünüz kimi ayaqqabıları yan tərəfə doğru çəkdim. Əlləri isə uşaqlar, mən insan başına gün vuranda, yəni ağrıdan başına tutur kimi çəkmək istəyirəm. Ona görə qolunu yuxarı fikir verdiyiniz kimi bucaq yaratdım burada və o bir sikətində birləşdirdim. İndi isə əlini çəkirəm. Əlini isə əlcəkdə çəkəcəyəm. Deməli, belə. O birisi əlini isə aşağı çəkə bilərəm. Yenə də həmin forma. Uşaqlar, rəngləyəndə fikir verin ki, başının yuxarı hissəsi, bu hissəsi çəhrayı olsun. İndi isə arxada nə ürəyin istəyir çəkə bilərsiniz. O da sizin ürəyin istəyən kimi. İndi isə keçirik rəngləməyə. Artıq anime formasını qutardıq. Keçirik rəngləməyə. İndi isə pastel qələmlərlə rəngləməyə başlayırıq. Günəşi sarı rənglə, günəşin mərkəz hissəsini açıq sarı götürürük. Əvvəlcə gözünə fikir vermədən ümumi rəngləyirik. Fikir verin, lap mərkəzi mən ağ saxladım. Biraz kənar hissələrə. İndi isə şüaları rəngləməyə başlayıram. Şüaları rəngləmək üçün yenə də kənar hissələri biraz tünd sarı, şux sarı. Biraz da narıncıya çalır bizim sarımız. Və əl hissəsi uşaqlar. Əl hissəsinə diqqət edin. İndi isə qalan hissələrini açıq sarı ilə rəngləyirik. Barmağımızla səliqəyə sağlayırıq. Barmaqla işləmək, yəni təkrar edirəm hər dərsdəki kimi. Ancaq pastel qələmlərə aiddir. Deməli, gəlin biz sizlə bütün rəng vasitələrini istifadə edək. Sonra sonda qara markerlə cizgiləri qoyaq. Biz yumurtamızı istədiyimiz rəngdə çəkə bilərik. Bu, sizin öz istəyinizlə ola bilər. Mən istərdim ki, biraz yumurtamıza soyuq rənglər istifadə edək. Məsəl üçün, açıq mavi istifadə etmək istəyirəm.
Çünki yumurta, məsəl üçün, bayram yumurtası olursa, o istədiyiniz rəngdə rənglənə bilər. Bir də anime filmində heç bir qayda qanun yoxdur. Anime çəkən rəssam onu öz rənglərində, öz istədiyi rənglərdə istifadə edir. Yuxarı hissəsinə bir az çəhrayə yer saxlayıram. Dediyim kimi, başının gün vuran hissəsini bir az qırmızımtı, çəhrayə rəngdə edəcəyik. Gözünü qətiyyən rəngləmirsiniz. Göz hissəsini mən boş saxlayıram və kənar hissələrini rəngləyirəm. Ağız hissəsini də yenə rəngləmirik. Kənar hissələrini rəng vuraraq. Bir az lap kənara mən istərdim ki, tüntüyü qatın. Görsənsin, daha yaxşı. Ona görə ultramarin göy rəngini istifadə etdim. Qollarına, göy rəngdə qollarına çəkirəm. Qollarını yuxarıda, aşağıda çəkə bilərsiniz. Amma ki, əsas başını tutduğu qolu gördüyünüz kimi üç bucaq formasında çəkirəm və mavi rəngdə daxili hissəsini rəngləyirəm. Əlcəklərini narıncı eləyəcəm uşaqlar. Narıncı ilə göy rəng çox gözəl kontrastdır və onu istifadə edə bilərsiniz. Həm də günəşimizlə uyğunluğu olsun deyə narıncı rəngi istifadə edirəm. İndi isə uşaqlar, ayaqqabısı. Ayaqqabınızı yəni istədiyiniz rəng təsvir edə bilərsiniz. Bu ola bilər çəhrayı da olsun. Ayaqqabına çəkmək üçün, gördüyünüz kimi mən biraz gülməli formada bayaqları ayaqqabına çəkdim sizə. Həmin formada ayaqqabına təkrarən çəkirik. Biraz kabluk verərək. Ortasını rəngləyirəm. Yüngül formada kənar hissəsi biraz tünd ola bilər. Biz artıq konturlarını qara edəndə işimiz daha gözəl görsənəcək. Ona görə belə xırda dəqiqliyə getmirəm mən. Deməli, narıncı rəngi tamamlayaq. Əlcəklərdə biraz açıq narıncı götürürəm və əsas baş hissəsinə keçirəm. Başına bildiyiniz kimi günəş vurub və bir çəhrayı və yaxud açıq çəhrayı götürərək baş hissəsində bir təpəcik yaradıram. Təpəciyin qırmızı kənar hissəsini bir az da qırmızı edirəm, al qırmızı götürərək və ağzın içinə keçirəm. Ağzın içini çəhrayından bir az ət rəngi də deyirik el arasında, o rəngdə rəngləyirəm. İndi isə yaşıl rənglərə keçirəm. Gördüyünüz kimi cizgiləri tamamilə tamamlamadım. Yaşıl rəngə keçməmiş uşaqlar, siz elə torpaq üzərində güllər də çəkə bilərsiniz. Bu güllər də animasiya filminizə yaraşıq qatacaq. Bir neçə gül çəksəz kifayətdir və ətrafında yaşılıq. Yaşılıq mütləq olsun, çünki biraz işimiz gözəl görsənsin. İstəsəz mavi rəngi götürərək, səmada bir bulud da çəkə bilərsiniz və bulud baxır, yəni gülməyə başlayır. İndi isə keçirik əsas cizgilərimizə. Əsas cizgiləri çəkmək üçün dediyim kimi markerdən istifadə edirik. Markerdən istifadə edərək, günəşi biraz istehsalı gülüş veririk. Sonra isə bütün çəkdiyimiz rəsimlərə kontur veririk. Və əsas məsələ uşaqlar, təpəciyin üzərindən
Bax belə oxlar edin ki, bu da başına vuran zərbəni göstərir animasiya filmlərində. Və günəşi tamamlayandan sonra keçin yumurtaya. Yumurtanı çəkəndə uşaqlar güz hissəsinə diqqət edəyək. Gözün içəri hissəsini burada gördüyünüz kimi yarım dairə və rəngləyirik. Yuxarı hissəsində bir dənə blik saxlayırıq. Dairə formada da ola bilər. Bir də ki, qaşlar. Qaşları uşaqlar belə üzü yuxarı çəkin. Sonra isə bir dənə burun çəkirik və ağzın dairəsini çəkirik. Ayağımda çəkəndən sonra uşaqlar, biz günəşə hirsli, buludu isə daha gülər göstərə bilərik. Və beləliklə uşaqlar, biz anima formasında çəkdiyimiz rəsimimizi tamamladıq. Bu formada istədiyiniz mövzunu təsvir edə bilərsiniz. Bu, hər hansı bir canlı ola bilər, kitabı da canlandıra bilərsiniz cansız əşyalardan. Qabları canlandıra bilərsiniz. İstədiyiniz bir mövzunu ona göz qaş qoyaraq, üz gizgilərinin formasını dəyişərək əsas qaş, göz və ağız insanın bütün xüsusiyyətlərini göstərir. Bunlara diqqət edərək istədiyiniz canlını və yaxud əşyanı göstərə bilərsiniz anima formasında. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər.